Hörmətli valideynlər, övladlarınızı qoruyun. Həqiqətən son zamanlar gənclər arasında qalxanvari vəzin xərçəngi sürətlə artıb və artmaqda da həndəsi silsilə ilə davam edir. Mən bu sahədə məşğul olan cərrah həftədə ən azı 3 nəfər gənc insanı, gənc insan dedikdə 20 yaşına qədər olan insanlardan gedir söhbət. Qalxanvari vəzin xərçəngindən əməliyyat edirəm. İndi təsəvvür edin, məni kimi Azərbaycanda əməliyyat edən o qədər cərrah var və 100% əminəm ki, onlar da bununla rastlaşırlar. Və anamnez toplayırıq, bu ailələrdə heç bir xərçəng yoxdur və sorğu nəticəsində məlum olur ki, bu uşaqlar istər qız olsun, istər oğlan çox telefonlardan, mobil telefonlardan çox istifadə edirlər. Ona görə də övladlarınızı mobil telefonların istifadəsindən uzaq tutun. Maksimum bacardıqca uzaq tutun. Başa düşürəm, bu mümkün deyil. Artıq həyatımızın bir hissəsinə keçib mobil telefonlar. Amma bacardığınız qədər valideyn olaraq bundan övladlarınızı uzaq tutun. Xüsusi qoruyucu vasitələrdən istifadə edin, telefonları uzaq tutun ki, şüalanma olmasın. Çünki qalxanvari vəz ətraf mühitin şüalanmasına ən tez cavab verən orqandır. Və şüalanmaya cavab verən orqanda xərçəng xəstəliklərinin artması həddən artıq çox olur. Ona görə diqqətli olun.